Şagirdlərin ən çox çətinlik çəkdi mövzulardan biri daimi küləklərin istiqamətini müəyyənləşdirmək idi. Daimi küləklərin istiqamətini müəyyənləşdirmək üçün ən birinci bilməliyik ki, daimi küləklər hansılardır. Daimi küləklərə pasatlar, qərb küləkləri, şimal-şərq və cənub-şərq küləkləri aiddir. Ümumilikdə biz bilməliyik ki, külək yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə doğru hərəkət edən hava kütlələridir. Buna görə də biz əvvəlcə yer kürəsində yüksək və alçaq təzyiq sahiləri müəyyənləşdirməliyik. Və havanın qalxan hərəkəti müşahidə olunan ərazilərdə yer kürəsində üç alçaq, dörd təzyiq qorşağı, yüksək təzyiq qorşağı formalaşıb. Havanın qalxan hərəkəti müşahidə olunan ərazilərdə alçaq təzyiq qorşaqları, ekvatoriyal enliklər məsələn, alçaq təzyiq qorşağıdır. Ona görə də onları mənfi ilə işarələyirəm. Tropiklərdə isə havanın eynəli hərəkəti müşahidə olunduğu üçün həmin ərazilərdən yüksək təzyiq formalaşıb. Buna görə də tropikləri plussdan işarə edirəm. Pluslar yüksək təzyiq qurşaqları, minuslar isə alçaq təzyiq qurşaqlarıdır. Sonra isə gəldik şimal mülayim qurşağına, cənub mülayim qurşağına. Burda isə havanın qalxın hərəkəti müşahidə olunduğu üçün Bunlar da alçaq təzyiq qurşaq qurşaqlardır. Şimal qütbü və cənub qütbündə havanın e, deməli ənən hərəkəti müşahidə olunduğu üçün bunlar da yüksək təzyiq qurşaqları hesab olunur. Və beləliklə ümumilikdə Yer kürəsində 4 yüksək, 3 alçaq olmaqla 7 dərəcə təzyiq qurşağı formalaşır. 1-ci növbədə keçək Passat küləklərini. Passat küləkləri tropiklərin yüksək təzyiq qorşağından ekvatorun alçaq təzyiq qorşağına əsən daimi küləklərdir və pul küləklər okean üzərində rütubətli hava, materiklərdə isə quru hava şəraiti formalaşdırır. Və yüksək tropikən yüksək təzyiqindən ekvatorun alçaq təzyiqinə doğru əsən külək